Salamlar. İnsan hüquqları günümüzün ən önəmli mövzularından birisidir. Bununla bağlı bugünkü müzakirəmizə xoş gəlibsiz. Bu videoda insan hüquqlarının nə olduğunu, onların tarixi mənşəyini, məqsədlərini və tətbiqini araşdıracağıq. Biz həmçinin insan hüquqlarının pozulması ilə bağlı baş verən son vəziyyət də daxil olmaqla bu hüquqların qorunmasında ilərləmələri və müşkülləri müzakirə edəcəyik. Lütfən bu videonun sonuna qədər bizimlə birlikdə qalın. İnsan hüquqları hər bir insanın insan olduğu üçün malik olduğu əsas hüquq və azadlıqlardır. Bu hüquqlar onurumuzu, insan olaraq eşit və bərabər olduğumuzu və azadlığımızı təmin edir. İnsan hüquqları ədalətli və fərqlilikləri qucaqlayan cəmiyyətlərin əsasını təşkil edən mülki, siyasi, iqtisadi, sosial və mədəni hüquqları əhatə edir. İnsan hüquqları anlayışı və məfhumunun kökü 1215-ci ildə baş verən Magna Carta hadisəsinə əlavə olaraq John Locke və Voltaire kimi aydınlar və mütəfəkkirlər tərəfindən ortaya çıxıbdır. Lakin müasir insan hüquqları anlayışının sürətlənməsi İkinci Dünya müharibəsindən sonra baş verdi. Müttəhid Millətlər Sazmanı və ya Birləşmiş Millətlər Təşkilatı 1948-ci ildə Dünya İnsan Hüquqları Bəyannaməsini qəbul etməklə bu məsələdə çox mühüm rol oynamışdır. İnsanlar üçün dönüm nöqtəsi mahiyyətində olan bu sənədə görə hər bir insan milliyyəti, cinsiyyəti, dili, dini, rəngi və keçmişindən asılı olmayaraq əsas hüquq və azadlıqlara sahibdir. Əncümən təşkil etmək və birləşmək azadlığı ayrıca bu bəyannamənin mühüm maddələrindən sayılır. İnsan hüquqları hər bir insanın ayrı seçkilik və təbiyizdən, zülmdən və zorakılıqdan azad bir həyat yaşamasını təmin etmək üçün kollektiv bir təahhüd kimi elan edilmişdir. Gəlin birlikdə araşdıraq ki, insan hüquqları nə üçün təkcə həyati əhəmiyyətlə qalmayıb, həm də cəmiyyət üçün son dərəcə yapıcı və sazəndədir. İnsan hüquqları uyumlu bir cəmiyyətin qurulması və müxtəlif millətlər və xalqlar arasında əməkdaşlığın təşviqi üçün əlverişli zəmin yaradır. Cəmiyyətlər, topluluqlar və idari sistemlər insan hüquqlarını təbliğ edərkən hər bir fərdin fərqli olmasından asılı olmayaraq insani dəyər və ərzişləri təbliğ edirlər. Bu anlaşma, təvafuq və empati mühiti yaradır, beləcə də gərginliyi, tənəşi və münaqişələri azaldır. Amma insan hüquqlarının pozulduğu bəzi sahələrdə hələ də problemlər və müşküllər qalmaqdadır. Misal üçün, götürək İrandakı Azərbaycan türklərinin vəziyyətini. Onlar öz ana dillərində təhsil və eğitim almaq imkanlarının məhdudluğu və buna əlavə olaraq siyasi və inzibati rollarda kifayət qədər təmsil olunmama kimi hüquq pozuntuları ilə üzləşirlər. Nəticə etibarilə Azərbaycanlılar İranda insan haqları pozuntularına məruz qalmasaydılar, ictimai iştirak və effektiv zis mühiti fəaliyyətlərlə Urmu gölünün qorunmasında potensial olaraq çox mühüm rol oynaya bilərdilər. Bu pozuntular insan hüquqlarının ayrılmaz bir hissəsi olan mədəni və dilsel hüquqların inkarının bariz nümunəsidir. Buna bənzər olaraq xanımların hüquqlarının boğulması, ədalətli və bərabərlik mühitinin yaradılması üçün həll edilməli olan digər məsələlərdir. Yerli qanunların qəbulu, beynəlmiləl müqavilələr və təvafuqnamələrin icrası və ictimai maarifləndirmə kimi məsələlərin birləşməsi insan hüquqlarının icrasını təmin edir. Hökumətlər bu hüquqları qorumaq üçün qanunlar qəbul edərkən Birləşmiş Millətlər Təşkilatı kimi beynəlmiləl quruluşlar bu hüquqların həyata keçirilməsinə nəzarət edib, bunu təşviq edirlər. Məhkəmələr və insan hüquqları qurumları və nəhadları bu hüquqların qorunmasında çox mühüm rol oynayır.
Məsələn, Beynəlmiləl Cinayət Məhkəməsi soyqırım və nəsil-kuşi ya da savaş cinayətləri və insanlığa qarşı cinayətlər törədən şəxsləri təqib edir. Mr. Mladic, we adjourn. Mr. Mladic will be removed from the courtroom. يلا جزء منه الحكم على المدان صدام حسين المجيد بالإعدام شنقا حتى الموت لارتكاب قتل عمد كجريمة ضد الإنسانية وفق المادة 12 أولا أليف بدلالة المادة بدلا. Bəşər Əsəd və Vladimir Putin savaş və cəng cinayətləri törətməkdə ittiham olunanlar arasındadırlar. Millətlərin kollektiv işbirliyi və əməkdaşlığı qlobal insan haqları vəziyyətinin yaxşılaşdırılması üçün çox vacibdir. Mədəni və siyasi hüquqlar haqqında qəbul olunmuş beynəlmiləl sözləşmələr, ayrıca iqtisadi, sosial və mədəni hüquqlar haqqında qəbul edilmiş uluslararası müqavilələr, üzv dövlətlərin bu qanunları riayət etmələrini təmin edərək onlara nəzarət edir. İnsan hüquqlarının müdafiəsində qeyri-hökumət təşkilatları ilə birlikdə ictimai fəallar və sadə vətəndaşlar da mühüm rol oynayır. Onların səsləri hökumətləri cavabdeh saxlayır və köklü dəyişikliklərə kömək edir. If anybody tells you that your voice doesn't count and that you're too young to make a difference, do not believe them. People power! People power! People power! No more coal! No more oil! Keep your carbon in the soil! Son olaraq demək istərik ki, insan hüquqları ədalətli və mərhəmətli bir dünyanın təməl daşıdır. İnsan hüquqları bir insan kimi ləyaqətimizi, azadlığımızı və bərabər və eşit haqlarımızı təmin edir. Tarixi mənşəyindən tutmuş bugünkü əhəmiyyətinə qədər insan hüquqları daha yaxşı gələcəyə ümid işığıdır. Biz insan hüquqlarının vacibliyini və günümüzdə hələ də davam edən insan hüquqları nəqzi və ya pozuntularını müzakirə etdik. Unutmayaq ki, insan hüquqlarının müdafiəsi təkcə qanuni vəzifə deyil, həm də hər birimizin töhfə verə biləcəyi mənəvi bir borcdur. Bugün bizə qoşulduğunuz üçün təşəkkür edirik. Bir sonraki görüşədək xoşça qalın. Bizim YouTube və Instagram kanallarımıza abunə olmayı unutmayın.